Gədəbəydə qətl hadisəsi baş verib. Hadisə rayon ərazisində qeydə alınıb. Rayon sakini 1988-ci il təvəllüdlü Rəşad İlyasov bıçaqlanıb və aldığı ağır xəsarətlər nəticəsində hadisə yerində dünyasını dəyişib. Mərhumun meyiti müvafiq ekspertiza aparılması üçün aidiyyəti quruma təhvil verilib. İlkin məlumata görə 37 yaşlı Rəşadı atası İlqar İlyasov bıçaqlayaraq qətlə yetirib. Hadisənin baş vermə səbəbləri hələlik məlum deyil. Əraziyə prokurorluq və polis əməkdaşları cəlb olunub. Polis əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən 59 yaşlı İlqar İlyasov saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırma aparılır.